pensiya artımlarında iki mühüm yeniliş tətbiq olunacaq. Pensiyaların artımı bütün əmək pensiyalarına şamil ediləcək. Bunu açıqlamasında deputat Vüqar Bayramov deyib. O bildirib ki, əvvəlki illərdə təxminən 90 min vətəndaş əmək pensiyaları indeksasiya olunmurdu. Vaat indeksasiya mexanizminin tətbiq olunması imkan verəcək ki, məhz həmin vətəndaşların da əmək pensiyalarında artımlar müşahidə olunsun. Pensiyalar, yardımlar nəzərə alınmaqla indeksasiya ediləcək. 2022-ci ildə pensiyalara 200 manat yardım ödənilib. Bu aylık olaraq 16 manat 70 qəpik. Bu da pensiyaların pensiya məbləğinə əlavə olunacaq. Məsələn, vətəndaş 400 manat pensiya alırsa, onun üzərinə 16 manat 70 qəpik əlavə olunacaq. Bu da 416 manat 70 qəpik edəcək. Bu məbləğ isə orta hesabla 15% indeksasiya olunacaq. Bu zaman 400 manat pensiya alan vətəndaşın pensiyalarında təxminən 62 manat artım qeyd alınacaq. Deputat qeyd edib ki, mövcud qanunvericiliyə əsasən əmək pensiyalarındakı artımlar əvvəlki ilin orta aylıq əmək haqqlarındakı artım faizinə uyğun olaraq həyata keçirilir. Ötən ilin 11 ayının yekunlarında əmək haqqı artımı 14,5% olub. İlin yekunlarında illik orta aylıq əmək haqqı artımı təxminən 15% olacağı gözlənilir. Orta aylıq əmək haqqı ilə bağlı statistika yanvarın sonunda elan olunacaq. Həmin rəqəm elan olunduqdan sonra cənab prezident tərəfindən indeksasiya ilə bağlı sərəncam imzalanacaq. Rəsmi statistika hər il 1-ci ayın sonunda elan olunur. Pensiya artımları yanvarın 1-dən hesablanır. Amma artımlar fevral ayında ikisi birlikdə ödəniləcək. Yəni yanvar üçün hesablanmış artım da fevral ayında veriləcək.